Kur'an'da bu yerde mümin sözünden istifade olunub. Yani şeytana ibadet eləməkdə iman dərəcəsinə çatmışlar. İndiki vaxtda da bunlar olur. Məsələn, Şəhid Destəqeybi bunu Kur'an və Qiyamət kitabında da yazıb. Pis cinlərdən və şeytandan güc ala bilmək üçün 40 gecə və gündüz ayaqlarının altına Kur'an bağlayırlar. Öz sidikləri ilə dəstəmaz alırlar. Yaxınları ilə əlaqəyə girmələri və ya onlara təcavüz etmələri lazım gəlir. Kim bunları etmələri üçün onlara əmr verir? Sual budur. Bəlkə də bunu başqa yerdə söyləmək çətin olar, asan olmaya bilər, şok olmasınlar deyə. Amma burada bunu Mehdini gözləyən bir cəmiyyətə rahatca söyləyə bilərəm. Bunun əmrini eyniylə də şeytanın özündən və iblisdən alıblar və hələ də alırlar. Yaxşı olan hər hansı bir şeyin tərsini eləmək. Allaha ibadətin əvəzinə şeytana ibadət. Ədalətin qarşısında əvəzinə ədalətsizlik. Halal evlənməyin əvəzinə haram və ya öz yaxını ilə evlənmək, əlaqələr və s. Yaxşı, Kabala nə deyir? Kahinlər bədənsiz varlıqlara, yəni metafizik varlıqlara inanırlar. Yaxşıca dinləyin. Buna inandıqları üçün Allaha da inanmaqları lazım idi. Çünki ruhun varlığını qəbul edirlər. Ona görə də nəsə özlərindən icad eləmələri, bir şey çıxarmaqları lazım idi. Bəs neynədilər? Bəli, nə etdilər? Özlərindən hekayə uydurdular. Ölümdən sonra təkrarən başqa bir bədənə dönüş ediləcəyi hekayəsi. Kabalanın təməli, reinkarnasiya. Sizə bir ipucu, sonradan çıxma, bütün inanışların təməlində bu durur. Yəhudi rejissor Mordak əgər gəlib bunun haqqında Bir Səfər Daha adında bir serial hazırlayırsa, orada adamın ruhu geri gəlir falan. Bunlar boş yerə deyil. Niyə? Ölümdən sonrasını necə izah edəcəkdilər? Bir tərəfdən metafiziğe inanırlar, o bir tərəfdən də Allah'ı inkar edirlər. Ayrıca bir çox günah edirlər. Bunun altından necə çıxacaqlar? Nə deyirlər? Yox canım, ruhumuz bərzəxə ahirətə getmir. Başqa bədəndə geri gəlir. Diqqət yetirsəniz, qədim Misirdə skarp böcəyi reinkarnasiyonun simvoludur. Əslində nə olurdu? Ölülərini bastırdıqdan sonra məzarın ətrafından böcəklər çıxınca, aha, alın, baxın, məsələn, atam böcək bədənində geri döndü, deyirdilər. Bunun eynisi 4000 il üstündən keçməsinə baxmayaraq hələ də bir çox inanışda var. Bu, sonradan yaradılan inanışların ortak noktasıdır, temel noktasıdır. Hamısı bu fikir üzerinde kurulub. Dikkat edin. İran'da Hazreti Zerdüş adında bir peygamber çıxır. İlk, evvel işi ne olur? İnsanlar o zaman kime ibadet edirdiler? Divlere. Divler Aryalıların köhnə tanrıları idi. Və Həzrəti Zərdüş divlərin şeytani olduğunu söylədi. Demək ki, neymiş? Burada da həm div və şeytan varmış və həm də Zərdüşlükdə Allahın adı olan Ahuramezda. John Nash daha maraqlı bir araşdırma aparıb. Zərdüş açıqca demiş ki, bu divlərin hamısı şeytanidir və şərdilər. Diqqət yetirin, bu sözlər Quranımızda da var ki, ilahi ruhlarla savaşdadılar. Onlar yalanın atalarıdır və yaxşı ruhları aldadırlar. Pislik və şərin simvoludurlar və Adəm oğullarını Ahuramezdaya, yəni tək tanrıya ibadətdən çəkindirirlər. Eynilə Qurani-Kərimdə də deyildiyi kimi ki, şeytani cinlər də məhz bunu edirlər. Bu nəyi göstərir? Bəzi insanlar şeytanlarla ünsiyyət qurur. Qədim dövrlərdə bilinən tanrılar nədir? Bir çox sosioloqun ki, hadisəyə çox humanist yanaşırlar, bu mövzuya diqqətlərini çəkirəm. O tanrılar adlandırılanlar elə şeytani cinlər olublar. Bir tanrı var Hindistanda, Nag adında. Başqa bir yerdə də başqa tanrı var, Nagal adında.
Hər iki tanrı da onlara ibadət edənləri eşcinselliyə, yəni yaxınlarla cinsi əlaqədə olmağa dəvət edirlər. İştər və ya İştir tanrısı Mezopotamiyada insanları nəyə çağırırdı? Hammurabini tanıyırsınızmı? Obeliskin yanında öz sözünə görə hansısa tanrı ilə görüşmüş. O necə tanrıdır ki, sən görürsən? Şeytanlar və pis cinlər ilə ünsiyyət. Kabalanın təməli bax budur. Bu səbəblə Teodor Rina və Süleyman Rina, ki özləri də Yahudidirlər, bunları araşdırdıqdan sonra belə deyirlər. Kabala Yahudilərin qanına girən bir zəhərdir və Yahudilər əsla bundan qurtula bilməzlər. Bu mümkün deyil və hələ də baxırıq, Siyonizm Samirinin izində davam edir. Quranda da Yahudilərdən danışılanda illa qəlila, illa qəlila deyilir. Onlara hökm kəsir, çox az bir hissəni istisna edir. Yəni içlərindən doğru yolda olanlar istisna olmaqla, hansı ki Quranda da onlara illa qəlila, yəni çox az bir hissəsi doğru yolda. Onlar istisna olunur.